2005. ildə Anis telekanalının efirində yayımlanan Qulp proqramında müğənni Röya və xanım nənənin deputatlıq deputatı təqdim olunub. Bu günlərdə həmin arxiv video yayımlanaraq yenidən gündəmə gəlib. Biqaz xəbər verir ki, həmin videoda Röya və xanım nənənin deputatlıq çıxışları təqdim olunub. Fikirləri üst-üstə düşməyən namizədlərin arasında qalmaqal yaranıb. Belə ki, xanım nənə müğənnilərin yarıçılpaq səhnəyə çıxmasından şikayətlənib. İstəyirəm ki, mən baş nazir olum, xalqı bu bəladan qurtarım. Səhnəyə qolları, kürək və yaxaları açıq çıxırlar. Qadın səhnəyə elə çıxmaz. Əgər pulları yoxdursa, mən onlara geyim də alım, geyindirim, abra salaram. Müğənni Röya isə xanım nənəyə qarşı çıxaraq onun fikirlərini yanlış olduğunu bildirib. Həmin çıxışdan sonra mən yata bilmədim. Həm əsəbdən, həm də telefon zənglərindən. Zəng edib ham mənə ürək dirək verdi. Röya xanım, ürəyinizi sıxmayın. Bütün bunlar təxribat çıxışlarıdır. Siz namizədliyinizi irəli sürməkdə davam edin. Xalq soyunmağın tərəfdarıdır. Mən soyunmaq üzrə mütəxəssis müğənni kimi deyə bilərəm ki, soyunmaq paltarsızlıqdan baş vermir. Soyunmaq özü də bir gözəllikdir. Daha sonra yerli əhali arasında da sorğu aparılıb. Səs verənlərin böyük qismi xanım nənənin sözlərini dəstəkləsə də, Röyanın tərəfdarları da az olmayıb. Sözü gedən videonu təqdim edirik.